Azərbaycan ordusunun həyata keçirdiyi əks hücum əməliyyatları davam edir. Azərbaycan ordusu müəyyən olmuş istiqamətlərdə irəliləyərək yeni dayaq məntəqələrini azad etməklə ərazini düşmən qüvvələrdən təmizləyib. Eyni zamanda ərazilərini işğaldan azad edən Azərbaycan ordusu düşmənə məxsus silah sursatları, hərbi texnikaları qənimət kimi ələ keçirib. Bununla yanaşı düşmənin bir qrup hərbi qulluqçusu təslim olub və onlar Azərbaycan ordusunun rəşadətli hərbçiləri tərəfindən əsir götürülüb. Qeyd edək ki, YouTube partner qaydalarına uyğun olmadığı üçün həmin fotoları videonun aşağıda açıqlama hissəsində əlavə edirik.